Vaxtilə oğlumun qolundakı tatuların o qədər də bəyənməmişdim. Gördüm ki, cavanların çoxunda var. Səsimi çıxarmadım, vazgeçdim. Əsas xarici görkəm deyil, tərbiyədir. İbrahim də tərbiyəli övladdır. Xəbər zamanı xəbər verir ki, bunu moderator nöqtə azı açıqlamasında tanınmış aktyor, əməkdar artist Çingiz Əhmədov deyib. O daha sonra əlavə edib. Hamı elə bilir ki, İbrahimi aktyorluq sənətinə mən gətirmişəm. Xeyr, heç bir şeyi ona mən öyrətməmişəm. Təbii ki, evdəki sənət mühitinin ona böyük təsiri olub. Hər şeyi özü edib. Mən də razı qalmışam. İbrahim hər zaman dramatik janrda oynayır. Buna da sevirəm. İbrahimi istəyənlər çoxdur. Xalq artistlərindən tutmuş əməkdar artistlərə qədər hamı İbrahimi sevir. Mən bundan da zövq alıram. Yoldaşımla şəhərə çıxıram, biraz məndən danışandan sonra keçirlər İbrahimə. Deyirlər ki, ancaq İbrahimə baxırıq. Sağ olsun dostum rejissor Rövşən. Sağ olsun dostum rejissor Rövşən İsaq. İbrahimin bugün qazandığı uğurlar Rövşən İsaqın sayəsində olub. Onun serialları İbrahimə çox böyük uğurlar gətirib deyə Çingiz Əhmədov deyib. O daha sonra aktrisa gəlini Aydanla danışıb. Sağ tərəfim İbrahimdir, sol tərəfim Aydan. Bu həqiqətən də belədir. Mən hər ikisindən razıyam. Əsas odur ki, bir-birlərini başa düşsünlər. Necə ki, başa düşürlər. Mənə lazım deyil ki, evə gələn kimi qabağıma yemək çay qoysunlar. Təbii ki, evə gələn kimi Aydan tez süfrəni hazırlayar, nə istədiyimi soruşur. Amma əsas özlərdir. Mən onlara kənardan baxıb zövq alıram deyə aktyor bildirib.